Rusiya hərbi qüvvələri Azad Suriya ordusu və PKK terror təşkilatı arasında şiddətli qarşıdurmaların getdiyi ayın isaya girib. Telegraf.com xəbər verir ki, bu barədə Yeni Şafak qəzeti məlumat verib. Məlumatda qeyd edilib ki, Türkiyə Silahlı Qüvvələrinin bölgədəki əməliyyatlarından qorxan terrorçular bölgəni Rusiya və Bəşər Əsəd qüvvələrinə təhvil verib. Rəsmi orqanların binalarına Rusiya və Suriya bayraqları asılıb. 20 gündür PKK-nın ayın isada yerləşən Türkiyə Silahlı Qüvvələri və ASO-nun mövqelərini atəşə tutmasından sonra döyüşlər gedirdi. Bu müddət ərzində mövqeləri darmadağın edilən terrorçular Türkiyənin geniş miqyaslı əməliyyatlara başlayacağından ehtiyat edərək bölgədən geri çəkilmişdi. Bölgədən tamamilə geri çəkilməyə hazırlaşan terrorçuların köməyinə Rusiya və Əsəd qüvvələri çatıb. Məlumata görə dekabrın 7-sindən bəri bazarlıq etməyə çalışan Rusiya, Əsəd rejimi və PKK dünən anlaşıb. Bundan sonra ay nisanın Rusiya və Əsəd rejiminə təhvil verildiyi bildirilib. Rusiya hərbi bazasında keçirilən görüşdə Rus sabitlərin terrorçuları yola gətirdiyi deyilib. Görüşdən sonra terror təşkilatının liderlərindən biri Riyad Xələf Ruslarla birlikdə M4 magistral yolu üzərində 3 hərbi postun qurulacağını açıqlayıb.